Salam aleyküm, xoş gördük. Deməli bir 7-8 dənə ev çəkdik. Bura girdim, ləzzət al, ləzzət verir də, yəni dincəlirəm. Deyirəm elə oturaq burada. Bunu çəkdik. Həyətə baxırsan ey qardaş. 15 sotdur. Şağanda yox, hörmətli izləyicilər. Ev çəkilişinə gəlmişik. Baseyn də belə qeyri-adidir, baxın. Şəxsi tikili evimiz çıxıb satdığa. Nətərdir? Bir dənə bəyən işarəsini basmağı unutmayın. Yerləşmə yeri əla. Burada duşavoydur. Duş qəbul eləmək üçün. Həyətinə söhbət yoxdur. Tenis, tenis, tenis deyirəm. Futbol meydançasından tutmuş var. Ha, bir dənə zəhmət olmasa oranı çək. Bax hə, burada bir dənə də ev var. Yəni axran otağı. Həyətin içində sanuzel uzadı, hər bir şeyi çəkək görsədək. Sizə dedim deyəm gedək o tərəfə, amma çəkək də. Hamısını çəkək dəqiq. Bax bura kuxnası, bura hamam tualeti, burada yatmaq üçün otağı. Kondisionerindən tutmuş var idi. Çölə də çıxışı var. Gəl. Həyətdəki əsl dincələs. Əsl bağ evi də bir sözlə. Üzümə bax. Bu vaxtı var ya biraz əncil üzüm qardaş. Hamı belə ev istəyir. Qardaş belə evin də 690 min qiyməti var. Bax budur qiymət. Şəxsi tikili ev, həyətdəki həyətdir də, yəni həyətdə hər bir şərait var. Adam ruhu dincəlir. Burada futbol meydançası. Boş torpaq elə 30 min. Hə, 30 min bunun torpağıdır qardaş. Hesab eləyin də. 15 sot torpaq. Vurun kalkulyatorla 450 min pul eləyir. Torpağı elə 450 mindir. Gəl bura. Sonra. Hə, bax. Bura bir dənə belə bir kladovka kimidir. Burada da açığı belə deyək də. Otaq kimidir, amma çölə çıxışı var. Burada da bir dənə balaca bir market zat da düzəltmək olar ha. Düzdür, ehtiyac yoxdur, amma kim istəsə elə bir şey mümkündür. Yəni imkan var. Evin arxasına baxaq. Bisetkamız tam qabaqdadır. Azad çəkir görsədir. Bura Kotelnidə. Qazanxanası ha buradadır. Hə, manqal mən də axtarıram qardaş, həyəti o qədər böyüdür ki, manqalı tapa bilmirəm. Bisetkamız. Azada deyirəm. Qonaqlıq verir. Azada deyirəm Azad, bəs bunun axı manqalı harda? Deyir ola bilməz olmasın. Mən də baxıram ki, qardaş, bu həyət bacan manqalı, manqalı da buradadır. Hə, ağaclara bax. Yapon özgülü güllər. Hə, meşə də qardaş, təndiri də var. Yaxşı evdir. Ruh dincəlir burada. Dincəlirsən, ləzzət alırsan. Yəni həyətə girdin, uzevsiyo da elə bir relax, relax getdi, dincəlmə. Atdın neytrala. Dördüncü skorsuna getdin mexanik. Rast atdın şeyə, neytrala, bir dincəlirsən. Hə, bu bağı alandan sonra bu su qəşəng güllər zadı sulayırsan. Bunu kim atıb bura? Bu yaşıllığı qorumaq üçün gərək bu əldən. Hə, baxmaq lazım da qardaş. Bağa baxarsan bağ olar, baxmazsan dağ olar. Skameykasından tutmuş qoyub. Əla. Girək indi otaqlarla, evlə tanış olaq. Kim alsa Allah xeyir versin qardaş. Buyur. Mən də sənin arxanca gəlirəm. Tələsmə. Bilirəm video biraz uzun olacaq. Uzun olmağın da səbəbi odur ki, qardaş ev həyət baca böyükdür da. Burada belə bir kamini. Dolab giriş hissə mansard tiplidir. Qonaq otağımız, təbii ki, bura istipoldur. Hə, kaminimiz bax buradadır. O arxa hissəsi idi kaminin. Qonaq otağı bax bu vəziyyətdə özü sərin vurur, ha, qəşəng havalı yerdir bura. Ne deyirik, yel əsir, yengələr oynayır. Mətbəximiz kuxnya. Kuxnası da genişdir, böyükdür. Buradan çölə bax qapısı var çıxmaq üçün. Stepoldur, birinci mərtəbə. Burada hamamla ayaq yolusudur. Ha, yuxarıda da var böyük bir dənə hamam tualet. Onu da izin çəkib göstərəcəm. 690 minə çıxdı. Təbii ki, indi endirim olacaq. Qalxaq ikinci mərtəbəyə. Gəl. Mansard tiplidir. Bu hissəsini çək görsət. Burası 450 min deyən deyirəm, torpaq eləyir bunu. Torpağın qiyməti. Bir də hamam tualetinə bax, gör nə boyda. Jacuzzi zadı. Bu birinci yataq otağıdır. Yəni hündür gedir bu hissəsi. Sonra ha, kondisioner var. Split kondisioner var hər otaqda. Mən belə başa düşürəm ki, split kondisioneri ev sahibi yağın ki, çıxartmaz. Bu da üçüncü otaqdır. Bu otaqda da split kondisioner Gree firmasının. Burada da var belə qəşəng. Ha, burada da bax spalni kimi düzəldib. Burada da eyvanı bax buradadır. Qardaş, həyət. Deyirəm sənə ki, həyətə girdim, ləzzət aldım. Çıxmaq istəmədim. Maraqlıdırsa, zəng eləyin 070 858 31 44. Gəlin alın. Yaxşı evdir, qəşəng evdir. Sağ olun.